Salam, əziz dəyərli səhifə üzvləri, kanalın üzvləri. Bugün sistem müqavimətlərinin üç bucaq birləşmədən ulduz birləşməyə çevrilməsi haqqında danışacağım. Elektrik dövrləri hesabladıqda müqavimətlərin qapalı kontur təşkil edən üç bucaq birləşməsinə rast gəlirik. Yəni ki, biz onu tutaq ki, o nə deməkdir? Yəni, bu bir kontur deməkdir. Belə bir kontura rast gəlmişik. Bu konturda heç vaxt biz deyə bilmərik ki, 1 ilə 2 ucu arasındakı müqavimət nə qədərdir? Yəni, çünki 1-2 ucu arasında həm R12 oturub, həm R31 oturub. Çünki baxın, 1-in ucu gedir 3-ə, 3-dən R23-ə. Yəni, 1 ilə 2 arasında müqavimət təyin etmək olmaz. Yəni, bunları cəmləsək də, multimetrdən tutaq ki, bu 2-dir, bu 2-dir, bu 2-dir, düzmü? 6 olmayacaq, başqa bir olmayacaq. Yəni, biz yoxlasız bunun 1 ilə 2 ucu arasında. Belə bir şərt şəkil görürsə, qalağıza rast çıxsa, müqaviməti yəni, özünüz də üç bucaq şəklində salın. İstənilən bir ucu arasındakı ölçən onların cəmini verməyəcək. Və paralellik şəklində istifadə edin, heç bir şey həll etmək mümkün olmur da. Ona da bu halda dövrəni sadələşdirməkdən ötürü müqavimətin üç bucaq birləşmədən ulduz birləşməyə keçirik. O nə deməkdir? Dəqiq belə bir sxem çıxıb qalağıza. Onu çox çətindir təyin etmək. Siz götürürsünüz, indi burada bu şəkil var da, sanki bu onun içindədir. Baxın, baxın burada, bax belə, belə bir şey çəkirsiniz. Üç bucaq olandan sonra üç bucağın içində bu şəkil çəkirsiniz, belə bir ulduz şəkli çəkirsiniz. Ulduz birləşmiş müqavimətlər şəklini çəkirsiniz. Baxın, bu qaydada. Bu qaydada çəkirsiniz. Sonra bunu gətirirsiniz bura. Bunu da birləşdirirsiniz bura. Aha. Tutaq ki, bunun adı R1 olsun. R1 R2 R3 Bu şəkil, yəni bu belə bir şəkil alırıq. Yaxşı. Sonra nə edirik? Fikir verin. İndi biz R1 müqavimətini təyin etmək üçün, tək ki, bunlar verilib də, bu, onsuz R31-dir, R12-dir, R23-dir, bunların müqavimətləri verilir. Biz R1-i tapmaq üçün, baxın, R1 haradan çıxı, hansı iki müqavimətin arasından çıxıb? R31 ilə R12. Yazırıq, R31 vurulsun R12, baxın, yazırıq. Yəni ki, bu ortadakı müqavimət, tərəflərin müqavimətinin hasili, yəni üç bucaq müqavimətinin hasili, ulduz müqavimətinin, yəni ortasındakı bu R1 müqaviməti, üç bucağın tərəfləri müqavimətinin hasili və üç bucağın tərəflərinin cəminə bölürük. R12-i vururuq R31-ə, R12 plus R23 plus R31. Eyni ilə R2 müqavimətini tapmaq üçün, yəni bu R2 müqavimətini tapmaq üçün. Nə edirik? R2 müqavimətinin tərəflərinə baxırıq, hansı tərəflərin, hansı iki nöqtədən ortasından çıxıb R31-lə R23 arasında. R31-i vururuq R23-ə, bölürük. Üç bucağın tərəflərinin cəmi. Üç bucağın tərəfinin cəmini həmişə yazırıq. Elə bil, hər bir halda, istənilən halda, yəni R3 müqavimət üçün də yazsaq, istənilən halda məxrəcdə bu üç bucağın tərəflərinin cəmi olacaq, müqavimətlərinin cəmi olacaq. Amma sürət isə hansı tərəfdən çıxır, onların hasilidir. Tək ki, indi R3 üçün tapsaq necə olacaq? R3 hansı tərəfdən çıxıb? R23... R23 və R12. R12 ilə R23-ü vururuq, hasil edirik, bölürük üç bucağın tərəflərinin cəmini. Belə bir tapırıq. Sonra ondan sonra üç bucağı ulduza çeviririk. Yox, əgər bizə desələr ulduzdan üç bucağı çevirin, bu dövrəni veriblər. Bir dənə silin buranı. Bu dövrəni veriblər bizə, amma deyirik ki, üç bucağa çevirin onu. Üç bucağa çevirmək nə deyə? Yəni ki, 1 ilə 3 arasındakı müqavimət təyin etmək üçün. Nə edirik bu zaman? Götürürük üç bucaq şəkli çəkirik. Yəni, burada müqavimət var, sorry. Yenə də onu elə bir ulduzu əksinə çeviririk üç bucağa. Düzdür, mən biraz səliqəsi çəkirəm, üzrlü sayın. Buradan da bir dənə. Üç bucağa salırıq sanki ulduzu. Əksinə edirik. Aha. Bu nə olur? R1, R2 müqaviməti. Çünki nə üçün? Bağışda üzülsəm. R1, R3. R1 ilə R3-ü birləşdirir. R1, R3 müqaviməti. Bu nə olur? R1, R2 müqaviməti. R1, R2 müqaviməti. Bu nə olur? R2, R3. Yəni, R23 deyirəm də buna mən. R2, R3. Həh.
Bu müqamət təyin etmək üçün, ta ki, R12 müqamətini tapaq. R12 müqamətinin daxilində nə var? R1 var, R2 var. Bunları yəni bu şəkildə baxsa, bu nə olur? Ardıcıl dövrədir də. Yəni ardıcıl dövrə kimi baxaq, nə olacaq? Yazırıq R1 plus R2 üstəgəl R1-i həm toplayırıq, həm də vururuq bir-birinə. Bəyən kəsir xətti çəkirik. R1 vurursun R2. Hansına bölmək lazımdır? Hansı ki bu dövrədə yoxdur. Bu dövrədə olmayan hansıdır? R3. Yəni əlavə üçüncü bir müqaməti bölürük. Yəni aralarındakı tək R12 ilə nə elədik? R1-i vurduq, R1-i üstə gəldi R2 plus kəsr xətti çəkirik. R1-i vururuq R2-yə, bölürük. Məxrəcinə yazırıq. Bu dövrəyə, bu kontrola aid olmayan müqaməti R3-ü yazırıq. Yəni eləcə də R23 üçün yazaq, yəni ki 23 hansıdır babudur. Bax üzrünsən şəkil getdi. R23-də necə idi? Neyinir? R2 ilə R3-ü birləşdirir. Doğru mu? Deməli, nə yazacaq? R23 bərabərdir. R2 plus R3. Bab elə yazırıq. Üstə gəl, R2 vurulsun R3. Kəsir xətti çəkirik. Bölürük, hansı müqamət kontorda yoxdur? Bab bu. Bölürük buna. Eyni ilə R31 üçün də yazanda. Bab, birləşdiririk bunu. R31 müqaməti. Nə var burada? R1 plus R3 yazırıq. Üstə gəl, kəsir xətti çəkirik, yenə də R1-i vururuq R3-ə, bölürük bu konturda olmayan müqamətə, R2-yə. Yəni, bu olur ulduzdan üç bücağa keçdikdə. Üç bücağdan ulduza keçəndə belə edirik. Yəni, üç bücağdan bir dizə ulduza keçmək üçün çox asandıdır. Sadəcə, mən bunu çıxartmışam onun içində, amma biz dövrəni hesablayanda bu üç bücağın içində çəkirik ulduzu. Bir də bir şey göstərim sizə. Yəni, sizə belə bir dövrə görsə də bilər, çıxa bilər qabağınıza. Bilin ki, bu ulduz deməkdir. Fikirin, İngilis ədəbiyyatında buna T dövrəsi deyirlər. Yəni, siz elektronikada T süzgəclərini görmüşsünüz. T süzgəcidir bu, T müqamətlər dövrəsidir. Fikirin, bu eyni şeydir. Eyni nöqtədə görürsünüz mü? Hər üçü A nöqtəsində birləşib. Yəni, eyni halda, yəni, bu ekvivalent bir şeydir. Bu da İngilislərinə P dövrəsi deyirlər. Pi dövrəsi də heynikənə. Baxın, belə görəndə çaşıb qalmayın. Üç bücaq deməkdir bu. Həqiqətən də üç bücaqdır. Bu üç bücağın tərəfləri, yəni belə çəksək bunu. Görürsünmü? Üç bücaq deməkdir bu. Bu üç bücağın bu tərəfidir, bu üç bücağın bu tərəfidir, bu da bu üç bücağın bu tərəfidir. Eyni şeydir bu. Yəni, heç vaxt çaşmayın ki, bu nə dövrədir. Yəni, bilin ki, ulduz dövrəsidir bu. Keçə bir dənə sxem var. Ta ki, burada görürsünüz ki, belə bir dövrə verirlər. İndi burada yazım. Ta ki, burada A, B müqaməti, A, B ucu arasındakı ümumi müqaməti hesablayır. Yəni, burada görürsünüz, bizə nə tanış gəlir? Burada demək olar ki, iki dənə üç bücaq var da, doğru mu? Bir budur, bir budur. İstənilən bir dövrəni üç bücaqdan ulduza çevirə bilərik. Necə? Bu sanki, bilərlər nə göstərdim? Sizə belə bir sxem göstərdim, doğru mu? Yəni, bu şəkildir də o elə. Nədir burdan? Bax, hələ üç bücağın axırı, bu ortanı saxlayırıq, ikisindən biri fərqlə, ya bunu, ya bunu, heç bir fərqləmir. Mən bunu götürürəm. Bunu üç bücaq şəklinə alıram. Doğru mu? Üç bücaq şəklinə alsa həmən şeydir. Görürsünüz, bu üç bücağın yan tərəfləridir, bu da üç bücağın oturacağıdır. Yəni ki, mən bir də bunu belə çəkməmək üçün elə saxlayıram belə. Nə edirəm? Bilirəm ki, üç bücaqdır da. Götürürəm, bir dənə buradan müqamət çəkirəm. Baxın, üç bücaq. Nə edirəm? Üç bücaqdan ulduza keçməliyəm də hesablamaq üçün. Çünki belə çətin də hesablaya bilməyəcəm mən bunu. Buna mən deyirəm R1. 1. Buna deyirəm R2. Buna deyirəm R3. 3. Gəlin, üç bücaqdan ulduza keçmək üçün nə edirik? R1 hansı müqamətlərin yan tərəfləridir? R1 bərabərdir. Yan tərəflər nədir? 3 tam 125 vurulsun 4. Görürsünüz mü, yan tərəflər? 3 tam 125 3 vurulsun 4 bölünsün nə? 3 bucağın tərəflərinin cəmi. 325. İndi mən bunu kalkulyatordan hesablayıram.
eləyir 10 tam tərəflərin cəmi də 3 tam 125 plus 3 plus 4 eləyir 10 tam 125 bərabərdir. Bunlar axırda hesablayacaq. Bu R1. R2-ni tapanı nə edirəm? R2-ni tapanı nə edirəm? Silim mən qoy buradan. Xətt düşüb bura. Ha, R2 indi yazıram R2 üçün. A, üzrlü sayın. Getdi bu şəkildə. Eybəxta heç nə olmayacaq. Təzədən yaz. Hə dostlar, mən bunu biraz uzun-uzadı olmasın deyənə hazır kalkulyatorda hesabladım. 1 tam 22 ohmdur. Bu R1 üçündür. İndi bunu R2 üçün hesablayana necə edəcək? Yenə kalkulyatorda necə edəcəm? Çünki mən burada biraz mouse-la yazdığıma görə çətinlik çəkirəm. Amma sadəcə deyirəm, R2 müqaməti tapmaq üçün edirəm. R2 müqaməti hansı bucaqların sanki 2 dənə 3 bucağın tərəflərinin ortasından çıxıb, doğru mu? 3 tam 125-i vuracam 3-ə, böləcəm 3 tam 125 plus 3 plus 4 üç bucağın tərəflərindən. Yəni ki, hansı yerdən hansı tərəfdən çıxır o tərəflərin hasili bölünsün üç bucağın tərəflərinin cəmi. Hesablayım kalkulyatı da yazım hazır. Və beləcə, indi R2 üçün də tapırıq. R3 üçün də eləcə eyni qaydada tapırıq. R3-ü də necə görürsünüzmü? R3 hansı üç bucağın tərəflərindən çıxır? 4 vurulsun 3, bölünsün 4 plus 3 plus 3 tam 125 ohm. Bilin də bu müqamətin burada demişdim sizə necədir, yəni burada göstərmişdim sizə necə təyin olunur. Hə, təyin eləyirik bunu. İndi sxemi sadələşdirmək lazımdır. Bu müqamətlər əlimizdə var, sadəcə sxemi sadələşdirmək üçün nə edirik təzədən? Eyni ilə ulduz şəklini saxlayırıq. İndi bunun ekvivalentini çəkirəm də. Nə qaldı bizdə müqamətdə? Yəni necə var gördüyümüz kimi. Bu üç bucaq yoxa çıxır, sadəcə ulduz qalır. Mən bunu induktiv element kimi göstərirəm, üzrə sayın. Amma elə deyil də şəkildə. Bu, ingilislərin qəbul etdiyi müqamət şəklidir. Bax, ulduzu çəkirəm, yerdə qalan nə qalıb? Çünki mən bunu əl vurmamışam, bunu hesablamışam, bunu ulduza, bu üç bucağı ulduza çəkirmişəm. Bu üç bucaq yerində qalır. Bu dövrəni elə bir yoxa çıxardıram, çünki bunu hesablamışam mən. X qoyuram bunun üstündə. Yerdə qalan nə qalıb? 5 ohmluq qalıb. Bir nə qalıb? 4 ohmluq qalıb. Və bunu birləşdiririk. Necə var, belə də birləşdiririk. Buradan. Təkəndə bu B aydı da. Həmən kim burada yazıram? A. Buraya yazıram. B. İndi özünüz baxın. Bax, bunu yerində saxlayıram. Bu dövrə bu dövrənin nədir? Ardıcıldır. Bu dövrədə, indi bu alınan qiymətləri təzədən yazın. Bura R1, 1, R, 2, R, 3. Bunların qiyməti nədir? Yerdə saxlayalım. 4, nədir? 5. İndi mən yenə sadələşdirəm, ekvivalent edirəm. Baxın, bu tərəflər görürsünüz, cənlərin, R2-nin qiyməti bizdə var da. Yenə də bu R1-i saxlayalım olduğu kimi. Artıq R1-in qiymətini bu səfərə yazdım, çünki R1 var da məndə. R1-in qiyməti nədir? Aldığımız qiymət. 1 tam 122, 122. Aha. Bunu nə edirəm? Bu şəkildə sala bilərəmmi? Çünki bu bir dənə dövrədir də. 5 plus R2. 5-dən 92. Buna yazıram. 5-dən 92. Çünki 5 plus R2-dir də. R2-nin qiyməti 0.92-dir. Bunu nə gətirirəm? R3 plus R4. R3-ün isə R4 yəni nə olur? Ardıcıl müqamətlərdir də. R3-ün isə R4 yəni nəsə edir? 1 tam 18. Daha doğrusu bağışda. R3 plus 4. 4 üstə gəl 1 tam 18. Nə qədər eləyir? 5 tam 18. 5 tam 18. Bunu bağlayırıq. Yenə də ekvivalent edirik bunu. Bu səfər nə edəcəyik biz? Yenə bunu çəkərəm bu şəkli. Bu iki dənə dövrə bir-birinə nədir? Paraleldir. Paralel birləşmədə necə idi müqamətlərin? 1 bölünsün R1 plus 1 bölünsün R2. Doğru mu? Və yaxud 5 vurulsun R1, R2 bölünsün R1 plus R2. Mən bunu kalkulyatorda hesablayayım. Kalkulyatorda hesabladım. Bu paralel dövrəni hesabladıq da 5.92 vurdum 5.18-ə böldüm 5.92 plus 5.18. Aldım cavabı 2 tam 10'da
7. Bizim zaten bu müqamətimiz də var idi. 1,22. İndi bu nə bu övrə nədir bir-birinə? Ardıcıldır. Doğru mu? R bərabər nədir? R1 plus R2. 1 tam 22 üstəgəlik 2 tamında 7-ni eləyir. 2 tam 90 2 10. Yəni buz kimi dövrələri ulduzdan üç bizə keçərək hesablamaq olar. Sağ olun, sağ olun.